Biz danışacağıq bu bağ evlərindən. Bu indi yaya doğru gedirik, yaz fəsli. Görürsən qiymətlərdə nə kimi dəyişikliklər var? Və yaxud indidən bəlkə sənin deyən kimi sifariş etmək lazımdır ki, may, iyun, iyul ayları üçün artıq sən bunu bron edəsən də. Qiymətlər təqribən 300 manatdan 3000-4000 manata qədər dəyişir. Aylıq 300 manatdan. 300-400 manatdan artıq 3-4000. Əslində çox da baha deyil. Ay, baxır indi hansı nə tipli evdir. Deyək ki, ailə qalırsa orada neçə nəfər, yəni insan başına böləndə onu görsən elə də baha başa gəlmir. Baxır, yenə də indi sən bu qiyməti nə tipli xidmətə verirsin, nə cür evə verirsən? Evin şəraitindən də, onun komfortundan da çox şey asılıdır. Gəlin tanış olaq, görək yaya nə cür hazırlıq gedir. Artıq yaz aylarıdır. Yazın gəlişi isə o deməkdir ki, sərt qışı geridə qoyduq. Qarşıda bizi günəşli günlər gözləyir. Günəşli günlər isə həm də istirahət deməkdir. Düzdür, istirahət üçün insanların böyük əksəriyyəti rayonlara üst tutsa da, amma paytaxta yaxın ərazilərdə dincəlməyə üstünlük verənlər də var. Artıq bina evlərində yox, bunun üçün əsas seçim bağ evlərdir. Hazırda bağ evlərinin qiyməti necədir, insanların tələbatı nə qədərdir, bunu araşdıracaq. Bir ildən çoxdur davam edən karantin rejimi, xarici ölkələrə səfər zamanı tətbiq olunan bir sıra məhdudiyyətlər, bilet qiymətlərinin bahalanması bağ evlərinə axını sürətləndirib. Bu tendensiya evlərin həm icarə, həm də satış qiymətlərinə təsir edib. Ekspert İlnur Fərzəliyev deyir ki, əvvəlki illərlə müqayisədə bu il bağ evlərinə tələbat vaxtından əvvəl başlayıb. Ötən illərdə həm icarə, həm də satışa iyul ayından tələbat çoxalmışdısa, indi vəziyyət bir qədər fərqlidir. Karantinlə əlaqədar olaraq və karantin təhlükəsinin yenidən sərtləşdiriləcəyi məsələsinə əlaqədar həyət evlərinə tələbat artıb. Normalda bağ evlərinin kirayəsi minimum təxminən 400 manatdan başlayırdı. Bu, dənizə yaxınlığından, sinir şəraitindən və genişliyindən asılıdır. Hazırda bağ evlərinin olan tələbatı realtorlar da təsdiqləyirlər. 400 manatdan başlayan belə evlərin kirayəsi 3000 manata qədər yüksəlir. Bəs ev seçimi zamanı vətəndaşlar ən çox nəyə diqqət edirlər? Dənizə kənarı olsun, dəniz havası olsun və bağ evinin həyətində yəni çərhovuz olsun, yəni baseyn olması ən çox önəmlidir və otaqların ayrı-ayrı olması üstünlük təşkili və təmizlik ən öndə məsələlərdən biridir. Əksərən gəlib götürmək istəyən bağ evini götürənlər ancaq bir həftə, 10 gün və yaxud 2 həftə götürürlər. Yəni ondan yüksək götürən yoxdur hələ ki, havalar ola bilsin, yağlar isin olduqsa getdikcə qalxacaq qiymətlər. Havaların isinməsi bina evlərinin də kirayə qiymətlərinə təsirsiz ötüşməyib. Novruz tətilində rayona üz tutan insanların əksəriyyəti geri qayıtmayıb. Səbəb isə koronavirusa yoluxma dinamikasının yüksəlməsi və karantin qaydalarının yenidən sərtləşə biləcəyi ehtimalı ilə bağlıdır. Bütün bunların fonunda isə qarşıdakı aylarda bina evlərində kirayə mənzil bazarında qiymətlərin enəcəyi proqnozlaşdırılır. Bilurə Mikayıllı, Qəhrəman Məmmədov, Tele Səhər.